Yadırda mı? Evet. Matadrom'dan sonra Galabiye geldi. Öyle değil mi? Ona göre biz mecbur ki hakimiyetin razı verdiği bir tedbir olsun ki o iştirak edemek isteyen ve korkusundan gelebilmeyen insanlar hakimiyete razı olan bir türlü gelecek. Öyle değil mi? Yani biz buna düşünürüz ve bununla bağlı tenkili fikirlerimizi dilimize getirmeyerek götürmeliyiz. Biz isteyelim ki Adalet Bey'in dediği gibi bizim kararımız var. Daha geniş koalisyada toparlansın. Ne var ki burada? Ben yeri gelmişken hususen tokulurum. 95. ilde bir de diyelim, Heydar Aliyev sistem düzeltti de. 5 deputat bırakır, öz bildiğim bırakır ha. Adı muhalefet. 2000. ilde bir Mahmut Fatayev buna bu sisteme imtina ederdi. Öyle değil mi? Yani sisteme vurulan ümumi sisteme imtina ederdi ve deputatlığa gitmedi de. Mandatı imtina ederdi değil mi? Onu yerde kalan partiler, numaralar yerde oturduğuna parlam etti. 2005'te tezeden tekrarlandı. İndi 2010. yılda hakimiyet tövbe muhalefeti kenarda koyanda, hatta o 5 adam, 3 adam oraya bırakmayanda, biz başa düştük ki sefer edemişiz. Biz sözümüzü demeyelim ki mi? Sözümüzü demeliyiz ve olabilirsin biz sefer edeyiz. Olabilir. Ama sen bana sübut edin ki ben sefer edeyim. Ben bu bakımdan, içtimai palatıyla bağlı, çok ciddi gayrimüvenlikler var. Düzüm ben onu seslendirmek istemiyorum. Çok ciddi gayrimüvenlikler var. Biz ona göre en ciddi surette araştırılıp en vacip kararları kabul edilir. İctimai Palatı'na bağlı. Müsaadımız İctimai Palatı'nın təsdikçilerindendir. Ama hala iştirak edilmiş. Bizim orada təmsilçimiz var. Ben bu tedbire gedirəm. Bayağı Adalet Bey demişken, yerlerde en kal təşkilatçılar KKCB özürlerdi ve regional təşkilatlar durdu. KKCB'nin nümayetliler falan daha fazla iştirak edirlər. Ne var ki burada? Sadece olarak benim sizden karşım budur ki, biraz bu gazeteleri okuyanda biraz dikkatli olun. Yaptığınız zaman ki bu rekabet timsalında yazır. Bizi yeri düşen de aşağılamak istiyor. Ki ya biz zayıfız, biz yokuz. Yadırda da belki Yadırda Salam Adalet Bey, biz 99-98 idi. 12 şöbənin imtina edip AKCP'den müsafada keçməsiyle bağlı yeni müsafat yazı yazmıştı. Bir de sizin şöbəydi. Adlarınızı yazdı. Yadırda 99 idi. Siz mecbur oldunuz. Kaça kaça geldi bu yeni müsavatlı redaksiyasına. Yeni müsavatlı redaksiyasına Karadağ'da yazmışlar Mehmet Bey. Yeni müsavatlı dedi ki bize bunu müsavat partiyasının teşkilat şöbesi deyip. Teşkilat şöbesi de indi de işleyir orada. Aslında bu Zohran Mehmet. Gittiler Zohran Mehmet, Zohran Mehmet. Biz öyle söz dememişik. Müsavat partiyası imtina değil, biz öyle söz dememişik. Yaşı dememişsen sen ne için yazırsan? Yaşırsan aslında bunu teklif edelim de. Ben demek istedim ki, kalem, kalem kimin elindedir? Rəqibin. Rəqim əldiklerinde olduğundan bu qələmdən bizi bəzən aşağılayır. Ona göre biz belə məsələlərdə şaşımın istənilən məsələni İctimai Palatı'nın bağlı nə vaxt deyirsiniz? Çalışaq, vaxt uyğunlaşdıraq, gələk. Ona göre bizə canlı əlaqı daha çox lazımdır. Ki izah edilən məsələlər ki siz də bilirsiniz ki vəziyyət nəyə gedir? Siz təsəvvür edin. KKCB səviyyəsində demokratik bir təşkilat haradan tapacaqlar? KKCB-nin sədrini bəzən onun mavini, bəzən idare heyətimizi, bəzən mətbuatda tənqid edir. Özümüz ha? Bir de ki, bir Mahmud ağam buna etiraz etmişsiniz mi? KKCP'nin qərargahındakı yığıncaqlarda, mən yer gəlmişdən deyim, bəlkə də bir Mahmud Fəttahi ən çox tənqid edənlərdən biri mənim. Ola bilsin, yığıncaqda hər söz demərəm, elə söz var ki, onu kilikdə deyərəm, barışmıram, deyərəm, bu belədir, mən qəlb, aha, bir demokratik adamdır, elçilərin faktik olaraq adamamışsıdır. Nə var ki burada, hansı təşkilatlar var? Yani bu bakımdan bu büyük imkanlar hayata geçmelidir. Biz öyle bir iş görmeliyiz ki neticesini görek. Klasik Xalq Cəbhəsi Partiyası idare ettiğinde müzakirələr aparıb ve aparır da. Klasik Xalq Cəbhəsi Partiyası'nın bayağı Adalet Bey'de toxundu. Güç kimi, kuvvet kimi qabağa çıkmasıyla bağlı. Bununla bağlı yazıda siz hala 25 Mart'ta iki sənədi qəbul elədik. Biri parlament resmiyle bağlı, biri İlham Əliyevin istifasıyla bağlı. Bugün de o Facebook'ta hala da paylanır, çok dikkatli öğrenilir, müxtəlif reaksiyalar var. Yani bizim gördüğümüz iş sistematik gedir. O başka mesele ki, mətbuatımız, iştimai şora çatdırma imkanlarımız zayıf deyənə, bəzən yerlerde anlaşılmazlar olur, düzgün qiymətləndirilmir. Yenə də şükür Allah'a başka şey olmuyor. Sadece tutar ki, mesela bir məhbət kardeşimiz durup tənqid edir, öz bildiği çerçevede o informasiya ki ona daxil olub, o informasiyadan tənqid edilir. Əcəb edir, bu eləsin,
normal normaldır. Mən də çıxıb öz sözünü deməliyəm. Mən çox danışdım. Baxdım bu qədər almasın əmirdən. İstəməzdim. Xalq müxalifətin tərəfindədir, əlbəttə tərəfindədir. Ancaq müxalifət güc olub ortada çıxa bilmir. Faktiki çıxa bilmir. Xalq parlamenti ilə bağlı məsələ həm də bununla bağlı məsələdir. Müxalifətin ortada gəlməməsinin bir nömrəli səbəbi də açıq etiraf edilir. Prezidentliyə vahid namizəd məsələsi. Elə deyilmi? Hə? Bax bu məsələ onu çıxardı arada. Elə deyilmi? Xalq Atatürk nə istəmir də? Özü də cümhurbaşkanı oldu da. Elə prezidentlik respublika yaradardı da Türkiyədə. Və hətta yan demək, vaxtı Məmməd Əmin Rəsulzadə prezidentlik respublika yaradardı da. Prezidentlik respublika biz hazır deyilik. Əbülfəz Elçibəy 92-ci ilin martın 25-ində Ali Sovetdə çıxışında onu deyib ki, siz bu prezident seçkisinə imtina eləyək. Çünki bu gün seçki 101 ildən sonra yıxacaqsınız. Ona görə bizə parlamentli respublika lazımdır. Yadınızda da hamısında. Siz indi KDÇP-nin saytına girsiniz, bəyin həmin çıxışını görərsiniz. Həmin bəyanatda həmin biri çıxışını görərsiniz. Nə demək istəyirəm? Biz həmin sistemlə ardıcı müxalifətin birləşməsi, problemlərin həll olması istiqamətdə ardıcı addımımızı atırıq. Və hörmətli bəylər, tənqid də eləyirik, mənim haqqımdır bu. Sən sübut elə ki, mən haqsızam, mən daha doğrusu tənqidim yerində deyil. Daha düzgün yolu sən göstər. Mən yeri gəlmişkən bir daha xüsusi toxunmaq istəyirəm. İctimai fikirə işləməklə bağlı, mətbuatımız zəifdir, amma bu ilə bağlı artıq KDÇP-nin saytı artıq işə düşür. Bu ilə bağlı Facebook-da bizim qruplarımız var, yenə də olacaq. Bu ilə bağlı KDÇP-nin bloqu var. Biz istəyirik ki, bütün bunların hamısını, Namiq bəy, hamısını toparlayaq, vahid sistemlə işlədək və cəhbəçilərimizin də əhəmiyyətli hissəsi var bizdə. İnternet səhifələrində, amma həm də əlavələr də cəlb eləyək ki, biz o virtual aləmdə müəyyən söz sahibi ola bilək. Bu istiqamətdə çoxlu işlər gelir və burada da deyirəm, ən böyük dəstəyin birini də biz Salyan şöbəsini alırıq. Allah sizin köməyiniz olsun. Düzü, mən istəyirdim burada deyilən əsas məsələlər deyəsən əksəriyyətini dediyim, hakimiyyətin konstitusiyalı yolu ilə devirmək olmaz. Biz gərək seçkidən imtina eləməliyik mi onunla bu vaxtda? Konstitusiya yoluna hakimiyyəti ələ ala bilmiriksə, onda seçkinə imtina eləməliyik mi? Hələ biz seçkinlə, seçki özü təşkilatlanmağın bir formasıdır da. Bu inqilab eləməyə götürür. Hakimiyyətin, o da haqqındır, xalqın haqqındır, inqilabla yıxılmağa götürür. Bu xalq təşkilatlanmalıdır da. Seçki özü bir təşkilatlanmağın bir formasıdır da, elə deyil mi? Siz ki təşkil eləmişdiniz Sarban kəndində, təşkilatlanmışdınız da, biz seçki özü bir yoldur. Elə ki, xalq təşkilatlandı, inqilab istədi, hakimiyyət kimdir onun qarşısında dursun? Yəni ona bütün məsələ, seçki bizim heç bir işin zamanı olmur. Amma siyasi təşkilatlıqsa seçkiyə həmişə hazırlaşmalıyıq. Ona görə ki, təşkilatlanmanın özün seçki istiqamətində qurmuşum. Ən yaralı yerimizə toxundular burada bəylərdən biri, gənclər məsələsi. Açıqın deyək ki, yaşlaşmış qalmaz. Gənclər böyük baskılar altındadır. Hakimiyyətin bu televiziyası, mətbuatı, yalançı vədləri, işsizlik, çarəsizlik, evlənə bilmir, ev ala bilmir həmin gənc, ona görə çətin vəziyyətdədir. Ona görə biz gənclərlə bağlı ciddi addımlar atmalıyıq. Rayon şöbələrinə ən böyük, ən ciddi tapşırıqlarımızdan biri hökmən təşkilatın gənclər qorunun yaradılması. Ədalət bəy xüsusi toxundu. Bəlkə ki, mən deyə hesab edirəm, çünki mən sizin bir neçə konferans iştirak eləmişəm. İlk konferansı ki, burada xanım iştirak eləmir. Təşkilatın qadınlar qorunun yaradılması. Yəni, bunlar çox vacib məsələlərdir. Bütün vacib məsələləri əl eləyə bilməyəciksə, işimiz o qədən də effektli olmayacaq. Mərkəzə təklif vermişsiniz, o təklifi qiymətləndiririk. Öyrənilir, tətbiq olunur. İndi mən çox dərinə getmirəm. O mənada ki, istəsə öz yanına oturub geniş müzakirə eləyə bilər. Yəni, məlumatınız olsun ki, yaxın ki, məlumatınız olur. Klasik Xalq Cəhəsi Partiyasından. Bəlkə də ən mükəmməl sənədlər toplusu olan partiyadan bağlı bir təşkilatımız anlaməsi var, əsasnamələri var, bütün sahələrdə əsasnamələri var. Hər il Klasik Xalq Cəhəsi Partiyası fəaliyyət istiqamətlərlə bağlı qərar qəbul edir. İndi o qərarı nə dərəcədə icra edə bilirik, nəyə gücümüz çatır, o başqa məsələdir. İndi sizin verdiyiniz təklif də buna bir köməkli sözdür ki, o da qiymətləndirəcək. Bir məsələyə də su toxunmaq istəyirəm və üzümü elə Malik müəllimə tuturam, üzümü başqa ziyalı qardaşlarımıza tuturam. Hakimiyyətin qarşısında duran bir nömrəli məsələ, ümumiyyətlə bu hərəkatı yaddan çıxartmaq, axıcını unutdurmaq, baş verənləri. Ən azı, bax, sizlər varsınız, onu eləyə bilməz. Salyan rayon şöbəsinin fəaliyyətindən bağlı bir kitab çap etmək lazımdır. 20 ildən yuxarı, nəhəng bir təşkilat
Möhtəşəm bir iş görüb. Möhtəşəm bir iş görüb. Yönə görə buşletlər buraxılır. Əli bəy Şehzadiyə layiq bir iş görüb. Doğrudan. Xəlbəziyə layiq bir iş görüb. Xalq cəbhəsində layiq bir iş görüb. Hökmən və hökmən şəhidləriniz var sizin. Elə bir dövlətlə bağlı, vətənlə bağlı, elə bir sahə yoxdur orada, demokratiyayla bağlı, elə bir sahə yoxdur orada şəhidlər bilməsiniz.